Salam. Sınav imtihanımızın suallarının cevabları və izahlarıyla tanış olaq. Deməli, verdiyim linkə girdikdən sonra belə bir yazı açılır. Vüqar Hüseynov sınav imtihanı Azərbaycan dili və ədəbiyyatı. Adınız soyadınız yerində adınızı soyadınızı yazırsınız. Əgər kimsə işləməyibsə sınağı link qoyacağım. Yəni, həmin sınağı işlədikdən sonra videoya baxmağınız daha münasibdir. Vüqar Hüseynovun dərslərində iştirak etmişsinizmi? İştirak etmiş sayılırıq da. Bəli. Telefon nömrənizi qeyd edirsiniz. Və başlayırıq suallara. Müəllim şagirdlərə bildirdi ki, vurğusu ilk hecada olan sözlərə şəkilçi qoşulduqda həmin sözə vurğunun yeri dəyişmir. Yəni, bu bizim bir qaydamızdır. Hansı variantdakı sözlər müəllimin bu fikrinə qarşı argument kimi istifadə edilə bilər? Yəni, bu nə deməkdir? Siz həmin müəllimin qeyd etmədiyi istisnanı qeyd edə bilərsiniz. Yəni, müəllim dedi ki, ilk hecadatsa vurğu, yəni sonda deyilsə, ona nə qədər şəkilçi artırırsa artırın, o vurğunun yeri dəyişməyəcək. Çox insan burada A variantını seçib ki, hə, Roma sözündə O'dadır, Romalı yenə O'da qaldı. Amma burada diqqət eləmədikləri məqam qarşı argument sözü olub. Həmin qarşı argument olan variant E variantındadır. Biznes sözündə vurğu birinci hecadadır, amma biznesmen gəldi axıra. Bayaq sözündə birinci hecadadır, bayaqdan gəldi axıra. Burada ən çox düşündürücü məqamlardan biri bu men hissəsi ilə bağlı oldu. Çünki bizim dilimizdə men şəkilçisi aktiv şəkilçi kimi göstərmir. Amma qeyri-məhsullar şəkilçi kimi biz bunu qeyd edə bilərik. Çünki biznes sözü var dilimizdə, biznes men sözü də var, əlaqə də var aralarında açıq aydın və biz ona mürəkkəb sözlə deyə bilmirik. Çünki bizim dilimizdə men müstəqil sözü yoxdur. Və hətta biz belə nümunələrlə çox rastlaşmışıq ki, alındığı dildə, yəni gəldiyi dildə mürəkkəb olan bəzi sözlər bizim dilimizdə düzəltmə kimi gedir. Yəni, o baxımdan biz bu meyni burada şəkilçi kimi qəbul eləməliyik. Deməli, cavabımız oldu E variantı. Keçək ikinci suala. Hansı cümlədə leksik norma pozulmuşdur? Bu da ən çox müzakirə edilən suallardan biri oldu. Biz kəndə çatanda möhkəm qar yağırdı. Möhkəm qar yağırdı ədəb dilimizdə var. Açıq qırmızı köynək ona yaraşır. Burada fonetik norma pozulmuşdur, çünki defis işarəsindən istifadə edilməmişdir. Amma bizə deyir leksik norma. Yəni, fonetik normanın pozulması bizə maraqlı deyil bu cavab üçün. Cavab C variantı da 50 il qabaq hava proqnozunu təxmin etmək belə rahat deyildi. Proqnoz elə havanın necə olacağı haqqında təxmin deməkdir. Yəni, proqnozu təxmin eləmirlər. Ya havanın necə olacağını təxmin eləyirlər. Ya da hava proqnozu haqqında məlumat verirlər. Yəni, bunların ikisinin yan-yana işlənməsi artıq leksik normanın pozuntusudur. Çayda suyun səviyyəsi xeyli alçalmışdı. Bu ifadə də var, xüsusilə vurğulayım, ədəb dilimizdə var. Həmin kişi tez-tez yeriyirdi, hərdən büdürüyirdi. Burada da leksik norma pozuntusu yoxdur. Cavabımız oldu C variantı. Sual 3. Hansı cümlədə təsirlik halda olan isim işlənsə də tamamlıq işlənməmişdir? Sənin kitabını da oxumuşam. Təsirlik halda olan isim var, amma tamamlıq da var. Deməli, cavab bu deyil. B variantı. Şərti işarələr. Burada iyi leksik şəkilçidir. Təsirlik halda deyil. Konturlu, xətti və ya miqyassız olur. Burada ümumiyyətlə təsirlik halda olan isim yoxdur. Yəni, bizim əsas şərtlərimizdən biri odur ki, təsirlik halda olan isim işlənsin cümlədə. Sonra baxaq görüm, tamamlıq işlənib yoxsa yox. Səni axtaranlar kim idi? Burada da təsirlik halda isim yoxdur. Əvəzlik var. Bədii əsər oxumaq çox faydalıdır. Burada da çox adam bədii sözünə baxır və sualı axıracan oxumur. Bədii sözü təbii ki, təsirlik halda olan isim deyil, amma əsər sözü təsirlik halda olan isimdir. Yəni, əsəri oxumaq qeyri-müəyyən təsirlik haldadır. Və cümlədə tamamlıq yoxdur. Niyə? Çünki bədii əsər oxumaq məsdər tərkibidir və hamısı birlikdə mübtədadır, tamamlıq yoxdur. Deməli, cavab oldu D variantı. Sual 4. Hansı söz həm müəyyən yəlik halda olan isim, həm də başlanğıc formada olan isim kimi düşünülə bilər? Bunun üstünə çox dayanmağa ehtiyac yoxdur. Nisbətən rahat sualdır. İzin sözü. Məsələn, iz ismi var da. Bunu yəlik halda düşünə bilərik. Məsələn, izin itməsi
hamımızı telaşa saldığı böyle bir cümle kurabilirik. Bir de icazə mənasında. Bunu çox adam belə bilir. İzin. Amma hazırki qaydalara görə bu belə olmalıdır. İlə. Yazılışı da belədir. Bunu yadda saxlayın. Cavab oldu B variantı. Hansı sözdə Q-yə əvəzlənməsi baş verdiyini əminliklə söyləmək olar. Taleyin. Burada Q-yə əvəzlənməsi yoxdur. Bitişdirici samit var. B variantını isə iki cür düşünmək olar. Sənin onunla görüşməyin, yəni bunu biz məstər kimi düşünsək, üstünə də in mənsubiyyət şəkilsini gəlsək, burada baş verir Q-yı əvəzlənməsi. Amma biz bu sözü həm də belə düşünə bilərik. Onunla görüşməyin, yəni inkarda. Və biz bilmirik ki, buradakı Y bitişdirici samitdir, yoxsa Q-yı əvəzlənməsidir. Əminliklə söyləyə bilmirik. Kirpiyə sözü də həmçinin. Kirpik üstəgəl ə də ola bilər, kirpi üstəgəl ə arada bitişdirici də ola bilər. Qapıya sözündə isə bitişdirici versiyası var təkcə, əvəzlənmə yoxdur. Cavab əlcəyi sözüdür. Əlcək üstəgəl i, Q-yı əvəzlənməsi baş verib. Deməli, cavab oldu D variantı. Sual 6. Tələffüz şəklində verilmiş cümlədə ismi hansı halda və ya hallarda düşünmək olar? Paltar qurudur. Burada da ilk ağla gələn versiya odur ki, paltar yaş deyil, qurudur adlı hal. Bir də o, paltar qurudur. Təsirli hal. Sadəcə burada detal nədir? Transkripsiya. Və əgər biz bunu paltar qurudur, yəni sifət kimi düşünsək, həmin sözün tələffüzü belə olur. Qurudu. R olmur axırda. Və deməli, bu sifət deyil. Bunu biz yalnız bir cür düşünə bilərik. Paltar qurudur. Kimsə paltar qurudur. Həmin versiyada paltar sözü olur təsirli hal. B variantı. Sual 7. Bütün balıqçılar anlayırdı ki, indi daha ehtiyatlı olmaq lazımdır. Neçə düzəltmə söz var. Burada da ən çox götürülən balıqçı və ehtiyatlı sözlər oldu. Amma nəyə diqqət eləmək lazımdır? Ehtiyatlı olmaq birlikdə bir mürəkkəb feildir. Düzəltmə söz deyil. Deməli, bir dənə balıqçı sözü burada düzəltmədir. Cavab A variantı. Hansı cümlədə köməkçinin nitq səsi işlənib-işlənmədiyini əminliklə söyləyə bilmərik? Onun tənəli və kəskin və var burada, əminliklə söyləyirəm, işlənib. İndi daha ehtiyatlı olmalıyıq. Daha var burada, əminliklə söylədim. Kimi çağırayım? Burada da köməkçinin nitq səsi yoxdur. Burada da əminliklə söylədim ki, yoxdur. Cavab C variantıdır. Xülasəni biz burada isim kimi də düşünə bilərik, modal söz kimi də düşünə bilərik. Yəni, belə icmal, nəticə, xoşuma gəlmədi isim kimi. Bir də xülasə, qısacası, nəticə xoşuma gəlmədi. Yəni, və bilmirəm bu isimdir, yoxsa modal sözü. Ona görə deyirəm ki, burada köməkçinin nitq səsi işlənib-işlənmədiyini mən əminliklə söyləyə bilmirəm. Cavab C-dir, o heç. İndi D-yə gələk. Çox adam deyir ki, axı D indi düz gəlir cavab kimi. Qərəz sözü modal söz kimi də işlənə bilər, isim kimi də işlənə bilər. Və belə, qərəz, ədavət insana yaraşmayan ən pis xüsusiyyətlərdəndir. Yəni, xülasə mənasında bir də qərəz, ədavət insana yaraşmayan ən pis xüsusiyyətlərdəndir. Bəs biz qərəz sözünü burada həm köməkçi, həm əsas nitq səsi kimi düşünə biliriksə, niyə cavab D variantı da olmur? Çünki burada ən sözü var. Yəni, siz qərəzi necə düşünürsünüz? Düşünün, fərqi yoxdur. Burada ən var. Yəni, mən bu cümlədə köməkçi nitq səsi işlənib-işlənmədiyini əminliklə söyləyə bilirəm. Bəli, işlənib. Qərəz isim də olsa burada köməkçi nitq səsi var, ədat var. Qərəz modal sözü olsa yenə də burada ədat var. Yəni, cavab D ola bilməz. Belə suallar işləyərək biz hansı qabiliyyətimizi daha inkişaf etdiririk? Axıracan oxumaq. Yəni, kimsə qərəz, ədavət bura baxıb düşünməsin ki, daha tapdım. Mütləq axıracan oxumaq lazımdır. Deməli, cavab oldu C variantı. Sual 9. Hansı cümlənin intonasiyasından asılı olaraq həm tabili, həm də tabisiz mürəkkəb cümlə kimi düşünmək olar? Gün çıxmamış yola düşməliyik. Sadə cümlədir. Bugün də geciksən, sahəsə var, tabilidir. Araz bilir, mən bilmirəm. C variantındakı cümləni intonasiyadan asılı olaraq həm tabili, həm tabisiz düşünmək olar necə? Araz bilir ki, mən bilmirəm. Yəni, Araz bilir
ki intonasyasından bunu telaffuz edemek lazım. Bu zaman olur tabeli. Bir de araz bilir ama ben bilmirəm. Bu zaman olur karşılaştırma alaqalı tabiyesiz mürəkkəbimlə. Və bu iki müxtəlif intonasiyadan biz bunu həm tabiyeli, həm tabiyesiz düşünə bilərik. Cevab C variantıdır. Sual 10. Hansı cümlədə böyük hərflərlə yazılmış sözü çıxarsaq, cümlənin ifadə etdiyi mənaya xələl gəlməz. Burada da çox adam A variantını yazıb ki, buradan futbol sözünü çıxarsaq da fərq yoxdur. Burada gol sözü var da. Komandamız son dəqiqələrdə bıraxdığı qolla məğlub oldu. Yəni futbol sözünü işlətməsək belə bilinir ki, söhbət futbol komandasından gedir. Amma yəni oyunlar təkcə voleybol, tennis, yəni belə gol olmayanlar, gol olmayan oyunlardan ibarət deyil. Axı, məsələn, futzal var. Futzalda da gol olur. Yəni biz futbol sözünü çıxarsaq bilməyəcək ki, bu futbol komandasıdır yoxsa futzal komandasıdır. Deməli A variantı cavab deyil. Bütün dünyada tanınan Michael Jackson böyük qardaşlarının da olduğu musiqi qrupunda fəaliyyətə başlamışdır. Buradan böyük sözünü çıxarsaq bilməyəcək ki, böyük qardaşlarının olduğu qrupda başlayıb yoxsa kiçik qardaşlarının. Mən sabahki məşqə qatıla bilməyəcəm. Sabahki sözünü çıxarsaq bilməyəcək ki, məşq nə vaxt olacaq. Bədii film izləməyi çox sevirəm. Burada da bədii sözünü çıxarsaq bilməyəcək ki, onun izlədiyi film, sevdiyi film bədiidir yoxsa sənədlidir. Amma diktor danışdıqca arxa fonda kadrlar göstərilirdi. Burada arxa sözünü çıxarsaq da biz heç nə itirmirik. Cavab D variantıdır. Sual 11. Əvəzlik haqqında yanlış fikri seçin. Hamı sözü birinci şəxsin təkinin mənsubiyyət şəkilsini qəbul edə bilmir. Doğrudur. Mənim hamım. Belə bir şey yoxdur. O işarə əvəzliyi hallana bilmir. Doğrudur. Deyə bilərsiniz ki, axı hallanır onu, onun, onda, ondan. Bəli, hallanır, amma hallanan şəxs əvəzliyidir. İşarə əvəzliyi hallanmır. Yəni, hallanırsa artıq o deməli şəxs əvəzliyiymiş. Qeyri-müəyyən əvəzliklər əvəzliyin quruluşca 3 növdə ola bilən yeganə növü deyil. Bəli, sual əvəzliklərdə 3 növdə ola bilər. Məsələn, neçə, neçənci, nə qədər? Elə belə əvəzlikləri, həm sifəti, həm zərfi əvəz edərkən, necə, nə cür, hansı suallarla birini cavab verir? Zərfi əvəz edərkən hansı suala cavab verə bilmir? Yəni, necə, nə cür suallarına cavab verir, amma hansına yox. Deməli, cavab olur D variantı. İşarə əvəzlikləri sifəti sayı feili əvəz edə bilir. Bəli, feili nə zaman əvəz edir? Feili sifət. Feili sifəti əvəz edərkən. Sual 12. Mürtəci sözünün mənası nədir? Mürtəci sözünün mənası köhnəliyi və vaxtı keçmiş ziyanlı ideologiyaları müdafiə edən deməkdir. Adətən bu sözün leksik mənası ilə bağlı suallar düşəndə soruşurlar ki, biz lüğətimizdə olan bütün sözlərin mənasını bilməliyik ki, birincisi, bu mürtəci sözü ədəbiyyatda çox işlənən bir ifadədir, mürtəci qüvvələr filan, yəni bu sözün mənasını biz bilməliyik. İkincisi də orta məktəb kitablarının, Azərbaycanda kitablarının arxasındakı lüğətlərə mütləq baxmaq lazımdır. Dərsdə də demişdik ki, o sözlərin hamısına baxmaq, bilmək lazımdır və həmin lüğətdə olan sözlərdən biri də mürtəci sözüdür, orada mənası izah edilib. Sual 13. Birinin sinonimi düzgün göstərilməmişdir, ilə qoşması və. Bunlar sinonim deyil. Niyə? Çünki ilə və sinonim olsa da, ilə qoşması ilə və sinonim olmur. Çünki və bağlayıcıdır. İlə qoşması, bağlayıcı ilə qoşma necə sinonim ola bilər? Əgər yazılsaydı ki, ilə bağlayıcısı və, o zaman onlar sinonim ola bilərdi. Cavab A variantıdır. Hə, burada ən çox soruşanlardan biri E variantı idi. Ay çağırış nidası və ya. Ya bizdə ərəb mənşəli, ərəb dilindən gələn bəzi sözlərlə işlənir. Hələ də ya Allah, ya Məhəmməd, ya Əli bu tipli nümunələrdə biz görürük ki, o ey mənasını bildirir. Ey ay mənasını bildirir. Sual 14. Biri sual əvəzliyinin köməyi ilə düzələn sual cümləsidir. Nə gözəl havadır bu sual cümləsi deyilsən, gəlirsən mi? Ədatın köməyi ilə düzəlib, birinci sinifə gedirsən, intonasiyanın köməyi ilə düzəlib. Bunlar heç cavab C ilə D ən çox, belə deyək, düşündürücü variantlardır. Bundan sonra kimə inanasan? Cavab budur. Bu heç. Bəs C variantı niyə deyil? Necə yandırmaq lazım olduğunu bilirsən, burada sual əvəzliyi də var və cümlədə sual cümləsidir. Bəs niyə sual əvəzliyinin köməyi ilə yaranmayıb? Çünki burada sualı yaradan necə sözü deyil. Burada sualı yaradan intonasiyadır. Əgər bu dediyimi yoxlamaq istəyirsinizsə, intonasiyanı dəyişərək bunu nəqli cümlə kimi tələffüz edə bilərsiniz. Baxın, necə yandırmaq lazım olduğunu bilirsən. Oldu nəqli cümlə.
Ama D varyantında siz böyle bir şey eleyemezsiniz. Bundan sonra kime inanasam? Yani böyle bir nakli cümle olmur. Ve ikinci bir megamda deyim. Sual əvəzliyinin köməyi ilə yaranan sual cümlələrinə təsdiq inkar ədatlarıyla cavab vermək olmur. Cavab yalnız oradakı sual əvəzliyinin cavabı ola bilər. İndi baxın, necə yandırmaq lazım olduğunu bilirsən, elə. Bunun cavabı bu deyil axı. Baxın, necə yandırmaq lazım olduğunu bilirsən, bəli. Təsdiq inkar ədatına cavab verə bilirəm. Amma bundan sonra kimə inanasan? Bəli. Belə bir cavab vermək olmur. Deməli, cavab oldu D variantı. Sual 15. Hansı cümlədə yalnız bir cümlə üzvü var? Bu da belə getdi. Mübtəda var, xəbər var. Dəniz sahilində gəzirdik. Xəbər var, zərflik var. Ay uşaq, qulaq as da. Ay uşaq xitabdır, bu heç. Da ədatdır, bu da heç. Qulaq as, mürəkkəb feildir, frazoloji birləşmədir. Yəni, bir dənə xəbərdir. Bu cümlədə yalnız xəbər var. Cavab C variantıdır. Cümlələrdən biri quruluşca digərlərindən fərqlidir. Qanım qaradır, amma cavab verəcəyəm. Bu cümlə mürəkkəb cümlədir. Bu tipli cümlələrdə də ən çox belə deyək, qarışıq salınan məsələ nədir? Düşünülür ki, qanım qaradır, bu da mənə aiddir. Cavab verəcəyəm, bu da mənə aiddir. Niyə axı bu sadə cümlə olmadı? Çünki siz burada kimə aid olduğuna yox, mübtədaya baxmalısınız. Qanım qaradır. Bunun mübtədası mən sözüdürmü? Təbii ki, xeyr. Ümumiyyətlə, bu cümlənin mübtədası yoxdur, çünki frazoloji birləşmə ilə ifadə olunur və şəxsiz cümlədir. Cavab verəcəyəm mən. Yəni, hər iki cümlənin mübtədası mən sözü deyil. Bu, mürəkkəbdir. Təsadüfən olsa da qalib gəldim. Burada sahanı görən kimi bilirik ki, bu da mürəkkəbdir. Atalar deyib ki, mürəkkəbdir, tabelidir. Sən çox gec gəldin, mən artıq qayıdıram, bu da mürəkkəbdir. Gəldik C variantına. Nəsrəddin, Lətif və mən bir gəzir, bir vuruşurduq. Burada hətta 3 mübtəda var, 2 xəbər var. Bu da çaşdırıcı bir məqamdır. Amma cəmi bir dənə qrammatik əsası var. Yəni, Nəsrəddin, Lətif, mən, bunlar həmcins mübtədalardır. Bir gəzir, bir vuruşurduq, bunlar da həmcins xəbərlərdir. Yəni, bir qrammatik əsas var. C variantındakı cümlə sadədir, qalanlar mürəkkəbdir. Sual 17. Hansı epik əsərdə hadisələr Novruz bayramı ərəfəsində baş versə də Novruz adətlərindən danışılmır cümləsi ilə bağlı yanlış fikri seçin? Suala cavab verməyən cümlə özü təyindir. Bəli, hansı sözü suala cavab vermir? Çünki özü sual əvəzliyidir. Zaman zərfliyi 3 isimdən ibarətdir. Doğrudur, Novruz bayramı ərəfəsində. 7-ci söz bir hadisədən əvvəlki və sonrakı bir neçə günü əhatə edən zaman mənasındadır. 7-ci söz hansıdır? Ərəfəsində sözü. Və bu da çox tez-tez yanlış işlədilən sözlərdən olduğu üçün mən bunu test mövzusu eləmişəm ki, yadımızdan çıxmasın. Ərəfə bir hadisədən qabaqki bir qısa müddəti bildirir. Məsələn, bir neçə günü. Sonrakı günləri bildirmir. Yəni, çox adam bunu belə işlədir. Məsələn, Novruz ərəfəsi 19-18 mart, bir də 22-23-24-25 mart. Belə deyil. 25 martı artıq Novruz ərəfəsi deyə bilmərik. Yalnız qabaqki günlərə deyə bilərik. Deməli, cavab C variantıdır. Budaq cümlədə qeyri-həmcins təyinlər işləmişdir. Budaq cümlə birinci gəlib. Qeyri-həmcins təyinlər hansı və epik sözlərdir? Baş və budaq cümləni bağlayan vasitələr sağ şəkilçisi və ədat daxildir. Bağlayıcı söz daxil deyil. Burada bağlayıcı söz yoxdur həqiqətən. Baxmayaraq ki, hansı sözü sual əvəzliyi var, amma bağlayıcı söz mövqeyində deyil. Bağlayıcı söz mövqeyində belə ola bilər. Hansını istəyirsən, onu apar. Hansı kitabdan istəyirsən, o kitabdan oxu. Amma burada ikinci cümlədə biz onun qarşılıq sözünü düşünə bilmərik. Hansı epik əsərdə bu özü elə sual əvəzliyi mövqeyindədir? Sual 18. Səhv yazılmış sözü tapın. Rahat bir sual idi. Kinematografiya, məşhur, məhşər. Bunların necə düzgün yazılışını yadda saxlamaq dərsdə demişdik. Fleksiyadan istifadə edə bilərsiniz. Sinema sözündən istifadə edə bilərsiniz. Kulminasiya sözündə iyi yoxdur. Ekskovator yazılır, anla yazılmalıydı. Cavab E variantıdır. Hansı cümlədə sözlər arasında sintaktik əlaqə yoxdur? Hamımız getməliyik. Mübtəda var, xəbər var. Deməli, uzlaşma var. Onun vəziyyəti, üçüncü növdür, əlaqə var. Heç nə lazım deyil. Mübtəda var, xəbər var, gözəl mənzərədir, xəbər var, təyin var. Amma C variantında əlbəttə Şahin gələcək, əlbəttə ara sözdür. Əlbəttə Şahin gələcək, Şahindən sonra virgül var. Şahin xitabdır. Deməli, bu cümlədə heç bir sintaktik əlaqə yoxdur. Çünki xitablar və ara sözlər digər sözlərlə
sintaktik alakada olmurlar. Sual 20. Hansı cümlenin tərkibinde mürekkep zərf var? A variantı. Dostum çelleklerin yığıldığı yere aşağıya düştü. Burada yoktu. Arif güle güle otağdan çıxdı. Güle güle. Mürekkep feildir. Zərf deyil. Feil bağlamadı. Şirin şirin sifətdir. Addım addım yaxınlaşırdılar. Cevap D variantıdır. Yani burada da bir məqam var. Addım addım körpüye sözündən qabağ gəlib. Düşünülə bilər ki, tərcə hərəkət zərfidirsə niyə isimdən qabağa gəlib? İsimdən qabağa gəlsə də isim aid deyil, yaxınlaşırlar sözünə aiddir. Ona görə. Sual 21. Ernest Hemingway'in Əcəl Zəngi əsərində partizan Robert Jordan ölümcül yaralanmış halda düşmən dəstəsini gözləyir və tüfəngdən ateş açaraq zabiti öldürmək istəyir. Aşağıda Əcəl Zəngi əsərinin sonu verilmişdir. Leytenant Berendo ləpirlərə baxa-baxa yamacı qalxırdı. Onun arıq sifəti qayğılı və ciddi idi. Yəhər üstündən köndələninə qoyulmuş avtomatı görünürdü. Həyəcanını boğan Robert Jordan əli titrəməsin deyə ağacın dalında çox ehmalca, çox ehtiyatla uzanmışdı və gözləyirdi ki, zabit meşədəki birinci şam ağaclarının bitdiyi yaşıl yamacda günəşdən işıqlanan yerə çıxsın. O, şam iğnələrlə örtülmüş torpağın üstündə ürəyinin necə döyündüyünü hiss etməkdə idi. Belə də qutarlı əsər, çox, belə necə deyim, həsrətlə, həvəslə gözləyirsən necə bitəcək. Burada da qutarır, əsər bitir burada. Və sual belədir. Hansı əsərin eyni situasiyada olan obrazının hərəkəti ilə verilmiş hissəni davam etdirmək olar? A variantı, Santiago, Ernest Hemingway, Qoca və Dəniz. Müəllifin adı sizi çaşdırmasın. Santiago bilirik ki, Qoca və Dənizdə ümumiyyətlə onun döyüşlə alaqası yox idi, o balıqçı idi. Düzdür, onu da biraz məcazi mənada döyüş adlandırmaq olar, yəni müharibə ilə alaqası yox idi. Xəzəngül, Qılman İlkinin İntiqam əsərində Xəzəngül də düzdür, düşmənini bıçaq zərbəsi ilə öldürür, amma eyni situasiyada deyildi. Yəni, uzanıb gözləsin ki, düşmən nə vaxt görünəcək və onu vuracaq. Eyni situasiyada deyildi. Zeynəb, Firuzə qarşılı xəncər, o da düşmənini öldürür, amma situasiya eyni deyildi. Sonuncu güllə əsərindəki Əlif isə tamamilə eyni situasiyada idi və gözləyirdi ki, özü ölümcül yaralansa da, gözləyirdi ki, düşmənlər görünsün və heç olmasa olan başçısını öldürsün ki, biraz da onları yubatsın. Cevap D variantıdır. Bakıxanovun Hikmətin Fəziləti əsərində tacirlər nəyin ən xeyirli olduğunu düşünürlər. Burada da sualları cavablandırarkən ümumi statistikaya baxdım. Diqqət edilməyən məqam tacirlər sözü olub. Yəni tacirlər rəvac cavabını verirlər. Alveri və rəvac. Rəvac nə deməkdir? Malın yaxşı getməsi, tez satılması. Sual 20. Çingiz Aytmatovun Gün Var Əsrə Bərabər əsəri ilə bağlı yanlış fikri seçin. Əsərdə bir gün ərzində Qazanqapın demək olar ki, bütün həyatı təsvir edildiyi üçün belə adlanır. Əsər belə adlanır. Qazanqap ölür, düzdür, onu basdırmağa aparırlar, amma Qazanqapın həyatı təsvir edilmir. Burada əsas obraz Yedigeydi. Yedigeyin təxminən 60 illik həyatı burada təsvir edilir, ona görə belə adlanır. Yanlış fikir də budur. Əsərdə xeyirlə şəhər mübarizəsi öz əksini tapıb, bəli, fikir onsuz da çox ümumi bir fikirdir. Bir çox əsərlərə bunu aid eləmək olar. Tansıqbayev yaşadıqları yerin əsl sahiblərini kənar adamlar adlandırır, doğrudur. Əsərin sonunda Nayman ananın yaylığının ağ quşa çevrilməsi təsir edilmişdir. Çox müzakirə olunan variantlardan biri də bu oldu. Deməli, mənim elə başqa bir sualımda belə bir şey var idi ki, əsərin sonunda Nayman ananın yaylığı quşa çevrilir. Bunu biz səhv kimi vermişdik. Çünki quşa çevrilmir. Birdən Yedigeyə elə gəldi ki, o hərəkət açılandakı onlar dəvə, it, Yedigey vahiməli halda qaçırdılar. Onda Yedigeyə elə gəlir. Yəni, çox möhtəşəm bir əlaqələndirmə var. O bir neçə əsr qabaqki hadisələr haqqında olan əfsanənin sonu ilə əsərin sonu arasında. Belə bir şey baş vermir. Amma təsvir edilirmi? Bəli. Müəllif təsvir edir ki, sanki o onun yaylığından ağ quş yarandı və gəldi Yedigeyə, həmin sözləri
tekrar eləməyə başladı. Sən kimsən, sənin adın nədir, bax. Yəni, bu fikir düzgündür. Əsərdə manqurtun öz anasını öldürməsi haqqında qədim əfsanənin sujeti başqa istiqamətdə davam etdirilir, bu da doğrudur. Sual 24. Qara Günənin atasının adı nə idi? Burada da çox adam görən kimi seçib Qara Budağı. Niyə? Çünki deyirdilər ki, orada nəsə Qara Günə, Qara Budağ belə bir söhbət var idi. Biri o birisinin oğlu idi. Biri o birisinin oğlu idi, amma hansı hansının? Qara Günə ata idi da. Atanın oğlu Qara Budağ idi. Deməli, Qara Günənin atasının adı Qara Budağ deyildi və heç bir yerdə də Qara Günənin atasının adı verilmir. Amma orada belə bir söz var. Ulaş oğlu Salur Qazan. Ulaş oğlu Salur Qazansa, deməli, Qazanın atasının adı Ulaşdı. Və Qazanın qardaşı da Qara Günə olduğuna görə, Qara Günənin də atasının adı Ulaşdı. Cavab E variantı. Sual 25. Hansı fikir Eyler-Ven diaqramının 7 xanasına yazıla bilər? Yəni, tən ortaya. Cəlil Məmməd Quluzadə, İsmail Işıqlı, Aşıq Ələsgər. Üçünün də, üçünə də aid bir xüsusiyyəti seçməliyik. Mənzum dram yazmışdır. Cəlil Məmməd Quluzadə də var, İsmail Işıqlı da yoxdur, Aşıq Ələsgər də yoxdur. Allegorik əsər yazmamışdır. Cəlil Məmməd Quluzadə də allegorik əsər var, ona görə biz bunu 7-yə yaza bilmərik. Nəsr əsərlərində, Aşıq Ələsgərdə nəsr əsəri yoxdur. Eyni adlı, müxtəlif janrlı əsərlər yazmışdır. Bu variantı da çox adam yanlış anlayıb. Elə düşünürlər ki, biz bir əsər ad deməliyik, Cəlil Məmməd Quluzadədə də olsun, İsmail Işıqlıda da olsun, Aşıq Ələsgərdə də olsun. Xeyr, 7 xanasına yazılır ki, eyni adlı müxtəlif janrlı əsərlər yazmışdır. Yəni, biz bunu, bu fikri Cəlil Məmməd Quluzadəyə də aid eləyə bilərik, özünün yaradıcılığı daxilində. İsmail Işıqlıya da aid eləyə bilərik, Aşıq Ələsgərə də. Cəlil Məmməd Quluzadədə də kişmiş oyunu var, həm piyesdir, həm hekayə. İsmail Işıqlıda Dəli Kür var, həm hekayədir, həm roman. Aşıq Ələsgərdə yaylaq var, həm qoşmadır, həm gərayədir. Deməli, cavab olur D variantı. Verilmiş nümunənin qoşmanın orta bəndi olduğunu nəzərə alaraq, nöqtələrin yerində yazılmalı misranı müəyyən edin. Könül qəmgin, ürək dərtli, vərəmli. Səni gördüm, səxavətli, kərəmli. Çox asan sualdır halısında. Yəni, qafiyələrə baxırıq. Vərəmli, kərəmli, qoşmada orta bəndi. Deməli, üçüncü misrada bundan həm qafi olmalıdır. Yaralı, vərəmlər, müşkünaz, qələm. Bunlar heç bir düz gəlmir. Amma bir mirzə lazımdır, əli qələmli, mən deyəm vəsfini yaza müşkünaz. Cavab D variantıdır. Sual 27. Verilmiş nümunə ilə bağlı yanlış fikri müəyyən edin. Ağlımla qəlbimin özgə yolu var, hər biri bir yolda puç edər məni. Birisi sevdadan uzaqlaşdırar, o biri sevdaya tuş edər məni. Yəqin bildiniz kimin əsəridir? Mirzə Şəfi Vazihin. Bütün misralarda daxili bölgə eynidir. Baxaq, ağlımla qəlbimin 6-5. Hər biri bir yolda 6-5. Birisi sevdadan 6-5, o biri sevdaya 6-5. Deməli, A variantındakı fikir doğrudur. Müəllifi Qərb Azərbaycan ədəb mədəni əlaqələrinin yaralı inkişafında mühüm rol oynamışdır. Doğrudur. Bədii təzad var mı? Var. Biri uzaqlaşdırır, biri tuş edir. Rədif var mı? Var. Tuş edər məni, puş edər məni. Lirik qəhrəman sevgilisinin cavabını intizarla gözləyir. Burada belə bir şey yoxdur. Amma belə keçdiyimiz əsərlərdən hansını görmüşdük? Hansında görmüşdük biz bunu? Qasım Bey Zakirin Badi Sabah, Mənim Dərdi Dilimi şeirində. 28. Qədim dövr Azərbaycan ədəbiyyatı ilə bağlı yanlış fikri müəyyən edin. İki dildə olan Azərbaycan yazılı ədəbiyyat nümunələri dövrümüzə çatmışdır. Bəli, Fars, Ərəb. Təbii fəlakət haqqında əsərlər yazılmışdır. Doğrudur. Elə Qətran Təbrizinin Təbrizdə olan zəlzələ haqqında iki məzmunəsini bundan misal göstərə bilərik. İctimai fəlsəfi məzmunlu rübailər məsələti də var idi. Hökümdarları ölkədə quruculuq işləri aparmağa dəvət edən mətiyələr doğrudur. Avestanın müəllifi bilinməsə də şifahi xalq ədəbiyyatına aid edilmir. Avestanın müəllifi Zərdüşt idi, bilinir. Sual 29. Sabirin Əkinçi şeirinə aid uyğunluğu müəyyənləşdirin. Mülkədar Əkinçi. Deməli, baxaq bir-bir fikirlərə. Qara yel əsdiyi üçün zəhməti bada gedib. Bu kimi aiddir Əkinçiyə? Yəni, bizə necə olmalı cavab? 2-yə aiddir A.
Karşısındaki insan acınacaklı halini görende yüreğinde merhamet hissi oyanır. Bu hiçbirisine de ait değil. Göz yaşının derya olduğu bildirilir. Bu da hiçbirisine ait değil. Biz bu nüansı görmüştük Neylerdin İlahi Şehrinde. Öz hayatının heyvan hayatından farklı olduğunu bildirir. Bu ayet de mülkedara. Çünkü orada o ekinçe diyor ki, heyvan kimi ömreylemisen sadə əkinçi, sonra keçir öz həyatına. Deyir, əmma mənim insanlıq olub vəzimə darim. Yəni, mən sən kimi, heyvan kimi yaşamıram, insan kimi yaşayıram. Yəni, heyvan həyatına fərqli olduğunu bildirir, doğru fikirdir. Birə gedir, D. Tipin dili ilə müəllifin marifçi fikirlər verilmişdir. Burada marifçi sözü cavabının doğruluğunu pozdur. Deməli, cavab oldu 1D, 2A, D variantı. C variantı. Sual 30. Hansı variantdakı əsərlərin həm müəllifi, həm də aid olduğu ədəbi dövr eynidir? Ədəbi növ eynidir. Xurşidvan Natəvan dramdır, Yunşal hekayədir. İblis faciədir, Azər payamadır. Yolumuz hayanadır, Bir Gənci manifesti. Hər ikisi romandır və hər ikisinin müəllifi Mircəlaldır. Deməli, cavab C variantıdır. Ayrılan yollar gələcək gün. Bunların da hər ikisi romandır, amma müəllifləri fərqlidir. Özümüzü kəsən qılınc, təzadlar. Bunların da janrı fərqlidir. Sual 31. François Rabelais'in Gargantua və Pantagruel əsərini Azərbaycan dilinə tərcümə edən ədibin ilk kitabının adı ilə eyni janrda olan əsər hansıdır? Biraz çox fakt var içində, amma çox rahat sualdır. Mərhələ-mərhələ gedərək dəqiq cavaba çata bilərsiniz. Əsəri kim tərcümə edib Azərbaycan dilinə? Əhməd Cavad. Əhməd Cavadın ilk kitabının adı nə idi? Qoşma. Yəni bizə nə lazımdır? Qoşma janrında olan əsər. Səsli qız, poema, güş qıl, müxəmməs, badi səba mənim dərd dilimi, qoşma. Dilbərə, dərd dilimdən belə ünvan etdim. Qəzəl idi, məni candan usandırdı, qəzəl idi. 32. Verilmiş nümunənin müraciət obyekti ilə eyni adlı obrazın dilindən verilmiş nümunəni tapın. Deməli, İsmail Şıxlının Dəlikül əsərindən Dur şələküləni yığışdır, rədd ol burdan. Yolun altı ilə gəlibsən, üstü ilə qayıt xarabana. Bu sözləri kim deyir? Şamxal. Amma deyir ki, müraciət obyekti, yəni kimə deyilir bu söz? Təbii ki, mələyə deyilir bu. Və baxaq görək, mələk adlı obraz hansı sözləri deyib. Yox, yox, mən heç kəsə getmək istəmirəm, kaş siz bir-birinizlə yola gedin, Gülbahar. Toplar veriyor aləmə dəhşət, dəhşət qopuyor sanki qiyamət. Yağmur kimi göydən yağar atəş, atəş qaralar, dalğalar atəş. Burada ən çaşdırıcı variant bu idi. Amma bunlar iblis deyir, mələk demir. A kişi, ağlını başına yığ, uşaqdan əl çək, onda taxsir yoxdur, öldürürsənsə məni öldür, zərnigər. Mələk demir bunu. Həmin əsərdən, amma mələyin dilindən deyil. Mən tək deyiləm, Knyaz Həzrətləri. Mənim yaşadığım Şuşa şəhərinin əhalisi hələ də çorsu içir. Ən asan tapılan variant bu idi, Natəvan dilindəndir. Oğul, oğul, 5 il üzü qibləyə namaz qılıb Allaha çağırıb yolunu gözləmişəm. İndi sən də belə. Təbii ki, Fəxrəddinin anası Mələk xanımın dilindən deyilir. Deməli, cavab E variantıdır. Vaqifin Pəri əsərinə aid olan fikri seçin. Rədif ümumi isimlə ifadə edilmişdir, yanlışdır. Pəri xüsusi isimdir, böyük hərflə yazılıb. Bütün bəndlərdə bədii sualdan istifadə edilmişdir, yanlışdır. Lirik qəhrəmanın fikrincə Ənlik Kirşan təsvir edilən gözlərə çox yaraşır. Xeyr, orada əksinə deyir ki, Ənlik Kirşanı neylər cəmalın? Müəllif gözəlin geyimini etnografik xüsusiyyətlərində təsvir etmişdir. Xeyr, bu əsərdə yoxdur belə bir şey. Şeirdə canlı danışıq dilinin təsiri doğrudur. Cavab E variantı. Sual 34. Pəncərəmə düşən işıq əsərinin müəllifinin, Hörümcək və İpək qurdu əsərinin müəllifinə, həsr etdiyi poeman adındakı fəxri adı, Azərbaycanda ilk dəfə alan şairin beynəlxalq mövzuda əsəri hansıdır? Baxaq. Pəncərəmə düşən işıq əsərinin müəllifi Rəsul Rıza. Hörümcək və İpək qurdunun müəllifi Sabir. Rəsul Rızanın Sabirə həsr etdiyi poeman adı Xalq şairi. Xalq şairi fəxri adını Azərbaycanda ilk dəfə alan Səməd Vurğun. Səməd Vurğunun beynəlxalq mövzuda əsəri Rotfront. Gördüyünüz kimi çox sadə bir sualdır. Sual 35. Sinkveyindəki boşluğa yazılmalıdır.
1. Sabir. 2. Satirik lirik. 3. Tenkit edir, terennüm edir, ifşa edir. 4. Noktalar 5. Şair. 4'te ne olmalı? 4 sözden ibaret bir cümle olmalı. Özellikle o cümle düzgün olmalı. Yani Sabir'e ait olmalı. Mənzum hekayeler müəllifidir. 3 sözden ibarətdir. Bütün əsərlərində satiraya rast gəlinir. Fikir yanlışdır. 19-cu yüzyılın sonundan Molla Nəsrəddinlə əməkdaşlıq etməyə başlamışdır. Fikir yanlışdır. Elə sözlər də çoxdur. Çünki 19-cu yüzyılın sonunda heç Molla Nəsrəddin başlamamışdır nəşrə. Satiralarında 1. Özünü ifşadan 2. Geniş 3. İstifadə edib 4. 4 sözden ibarət düzgün fikirdir. Cavab D variantıdır. Sual 36. Səməd Vurğunun Vaqif əsərinin məzmununa aid olan fikri seçin. Əsərə ad verən obrazın dilindən Gözüm yollarda qalmışdır, xəbər yox kür, qırağından misrası ilə başlayan qəzəl verilmişdir, yanlışdır. Bunu xanəndələr oxuyur. Şeyx Eldara İbrahimin türkü kimi qaçdığını bildirir, yanlışdır. İbrahim Eldara bildirmir. Bütün pərdələrdə remarkalardan istifadə edilmişdir. Doğru fikirdir, amma əsərin məzmununa aid deyil. Əli Bey vasitəsilə Vaqifdən sifariş alan Eldar Qacarın qoşununa hücuma keçir. Doğrudur. Övladını döyüşə yola salan ananın hisslərinə geniş yer verilmişdir. Bu, ananın öyüdü şehrində idi. Burada deyildi. Sual 37. Nümunənin ilk iki misrasında hansı hissin təsviri verilmişdir? O bizim şəfqətlə sığallayanda hərdən başımızı bir ana kimi, onun ətrafında biz də bir anda, bu anda olardıq nur görmüş pərvanə kimi. O bizim şəfqətlə sığallayanda hərdən başımızı bir ana kimi toxunma hissinin təsiri verilmişdir. Sual 38. Ey Dust şeirinin müəllifə haqqında dram əsəri yazan yazıçının ilk dram əsərinin həm müəllifinin piyesini seçin. Ey Dust şeirinin müəllifi kim idi? Natəvan. Natəvan haqqında dram əsəri yazan İlyas Əfəndiyev. İlyas Əfəndiyevin ilk dram əsəri İntizar. İntizarın həm müəllifi Mehdi Hüseyin. Mehdi Hüseyin'in piyesini seçmək lazımdır. Nüşabə Abdullah Şahiqindir, Odlu Qılınç Mehdi Hüseyin'indir, amma piyes deyil, hekayədir. Şəhərdən gələn ovçu hekayədir, İlyas Əfəndiyevindir. Özümüzü kəsən qılınç, Bəxtiyar, Cavanşir, Mehdi Hüseyin'in piyesidir. Cavab E. Sual 39. Eyler-Ven diagramındakı uyğunsuzluğu müəyyən edin. Ağrımaz, hayf ki yoxdur. Ağrımaz tərəfdə yazılıb ki, əruz vəzindədir, doğrudur. Orta dövr Azərbaycan ədəbiyyatına aiddir, doğrudur. Ortada yazılıb ki, lirik növdədir, yəni hər ikisi lirik növdədir, doğrudur. Yəni, ortada yazılıb ki, rəvayətə görə müəllifinin ölümündən az əvvəl yazılmışdır, yanlışdır. Biz bunu ağrımaza aid eləyə bilirik, amma hayf ki yoxdur aid eləyə bilmirik. Düzdür, hayf ki yoxdur haqqında da rəvayət var, amma belə deyil o rəvayət. Hayf ki yoxdur tərəfdə yazılıb ki, bütün misralarda rədifdən istifadə edilmişdir, yanlışdır. Bütün misralarda istifadə edilməyib. Müəllifinin təxəllüsü işlənmişdir. Bu da hər ikisinin aid olduğu üçün ortada yazılmalı idi. Bir tərəfdə yazılıb, deməli o da yanlışdır. Cavab oldu 4, 5, 6. Sual 40. Eyler-Ven diagramında 5 xanasına yazılmalı fikri seçin. A. Gizirolu Mustafa bəylə Köroğlunun düşmənçiliyi. B. Niftalı ilə Qaçaq Kərəmin düşmənçiliyi. C. Qazanxanla Şöklü Məliyin düşmənçiliyi. 5 xanası, yəni A-nın B-nin kəsişməsindədir. Bizə elə bir fikir lazımdır ki, Gizroğlu Mustafa bəylə Köroğlunun düşmənçiliyinə və Niftalı ilə Qaçaq Kərəmin düşmənçiliyinə aid olsun. Amma Qazanxanla Şöklü Məliyin düşmənçiliyinə aid olmasın. Baxaq. Düşmənçilik dövlət qanunlarının pozulmasına görə başlayıb, bu, Gizroğlu ilə Köroğlunun düşmənçiliyinə aid edilə bilməz. Əksinə, onlar bu baxımdan eyni cəbhədə idilər. Hər ikisi, belə deyək də, o hakimiyyətdə olan qüvvələrə qarşı idilər. Düşmənlər uşaqlıqda dost olublar, yenə də Köroğlu ilə Gizroğluya aid edilə bilməz. Düşmən tərəflər bir-birinə qarşı namərdlik etmir, bəli. Həm Gizroğlu Mustafa bəy ilə Köroğlunun düşmənçiliyində, həm də Niftalı ilə Qaçaq Kərəmin düşmənçiliyində biz qarşı tərəflərin mərdliyinin şahidi oluruq. Deməli, cavab oldu C variantı. Və biz imtihanımızı bitirdik. Baxaq görüm, neçə bal yığmışıq.
Cavabınız qeyd alınmışdır. Hala baxın. Və 40 baldan, 40 sualdan 40 bal toplamışıq. Təbrik edirik.